Değerli həmvətənlərimiz, hal-hazırda Binəqədi rayon Şəhidlər Xiyabanındayıq. Ölümündən öncə özünün və anasının qızıllarını satıb bax bu Şəhidlər Xiyabanını düzəldən 16 yaşlı Samir Əsadullayev də Şəhidlər Xiyabanında dəfn olunubdur. Allah onun ruhunu şad eləsin. Bütün məzarlıq şəhidlərin şəkillərindən bəzədilibdir. Və bu günləri Suraxanı rayonundan da bizim Kərbəlayı Hacı Vahid qardaşımız Əmmir gəlib ziyarətə. Hacı buyur. Əuzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. Bugün biz bu ziyarətə gəlmişik. Mən bunu müqəddəs bir ziyarət adlandırıram. Bugün Binəqədi qəbristanlığında şəhidlərimizin ziyarətindəyik. Burada onları xatirəsini daim əziz tutan insanlar tərəfindən bir toplantı, mərasim keçirilir. İndi insanlar bura gəlirlər, axışırlar. Biz bu şəhidlərin xatirəsini daim ən ki, biz gələcək nəsillərdən əziz tutacaq. İnşallah xatirələrdə, tariximizdə əmələn yaşayacaqlar bunlar. Çünki bizim varlığımız bu şəhidlərin qanının üzərindədir. Qazilərimizin qanının üzərindədir. Bizi onların fədakarlığı, canları ilə, qanları ilə özlərini qurban vermələrinin üzərindədir. Hər bir insan bunu dərk edərsə, inşallah elə Allah da dərk etmiş olar. Yəni, insan nə üçündür bu həyatda? Hər birimizə bir ömür verilib. Doğuluruq və ölürük. Yəni, oğru da doğulur, ölür. Bandit da doğulur, ölür. Cəsur da, iqid də, alim də, hər bir kəs. Hər kəs bir həyat yaşayır. Amma kim ahirət yolunda nə aparır? Bu baxımdan şəhidlərimizin ahirəti haqqında ancaq nəyi deyə bilərik? Qürur hissi, fəxarət hissi keçirir ki, onlar elə bir ali məqamda, elə uca bir məqamdadırlar ki, Allah özü Quranda, Ali İmran surəsində, Bəqərə surələrində onların məqamını deməli, təsbit edir bu şəkildə ki, siz onu dərk etməzsiniz. Onlar Allah yanında diridirlər, qarnınızı yeyirlər. Yəni, bunların özlərini fəda etdikləri ali məqsəd ki var, bu gün hələ tam axıra çatmayıb. Allahdan istəyim, duam budur ki, İmam Hüseyn əleyhissalama xatir, onun ailə və sahabi hürmətinə, bunların qanı yerdə qalmasın və onların özlərini fəda verdikləri məqsəd tamamən uğurla başa çatsın. Amin, ordumuz qalib olsun. Bu günləri düşmən və sərhədlərdə keşiyimizdə dayanan əsgərlərimizi Allah salamat eləsin. Şəhidlərimizi Kərbəla şəhidlərinə məşğul eləsin. Yaralılarımıza acil şəfa versin. Əsirlikdə olanlarımız varsa tezliklə öz doğmalarına qaytarsın. Amin. Və ən başlıcası inşallah İslam və Əhl-i Beyt düşmənləri, vətənimizin düşmənləri, Türkün düşmənləri xar və zəlil olsun. Amin. Zəllanə surətdə bütün işğal olunmuş torpaqlardan, o cümlədən Qudsdan, Suriyadan, Əfqanistandan, İraqdan, Azərbaycandan, Qarabağımızdan, bütün ərazilərdən tamamən xar və zəlil şəkildə Allah onları ixrac eləsin inşallah. Amin inşallah. Və bu mərasimi təşkil edənlərə də mən təşəkkür edirəm ki, təşkil ediblər, insanlarımız da çox böyük bir ruh yüksəkliyi ilə, həvəslə gəlirlər. Və gələnlər də hər birisi şəhid ailəsidir. Gələnlər hər birisi də şəhid ailəsidir. Bunu da qeyd eləyək. Allah cəm şəhidlərimizə rəhmət eləsin. Ancaq onu da qeyd eləyim ki, öncə gərək mən deyəm ki, şəhidlərimizə Allahın səlamı olsun. Çünki onlar diridirlər. Ona rəhməti olsun inşallah. İnşallah. Assalamu aleykum və rəhmətullahi və bərəkətullah. Sağ ol, var ol. Övladınızla gəlmişsiniz. Allah sizi var eləsin. Kərbəlayı, Ağcabədi şəhid ailələri, eləcə də Tovuz, Kürdəmir, bir çox Masallı, Beyləqan, Tərtər, Ağdam, ümumiyyətlə Azərbaycan hər bir bölgəsindən, Şabrandan, burada şəhid ailələri gəlib iştirak edir. Hal-hazırda Ağcabədi şəhid ailələrini mən işıqlandırım. Sabri müəllim, Allah sizin canınızı sağ eləsin hər birinizin. Hər bir zaman bizə diqqət göstərən Binəqədi rayon axundu Hacı Rəfail. Təşəkkürümü bildirirəm sizlərə. Çox sağ olun, var olun deyirəm. Thank you.
Ha? Koy gelsin, çoğum gelin de hala gülüyor. Ruhun şad olsun. Ruhun şad olsun kardeş. İnanıram ki de cennettesin. Həm məsum yaşında, həm də ki, bir-birə şəhidlərə xidmətində olub, ruzu dalınca dünyavı dəyişib, elə şəhid qismindəsən, qardaş. Allah sənin ruhunu şad eləsin. O anası gəlsin, tələsin. Seyid Ulman qardaşımız sağ olsun ki, bax belə Ağcabədi şəhidlərinin də hər birisini burada işıqlandırıb. Valideynləri gəlib, bax burada övladlarını öpürlər, əziz deyirlər. Gülləri qarşısından kör olsun, Məhəmməd. Ölməyəkləri altında. Respublikanın hər bir bölgəsindən şəhid ailələri Mir Samir Əsədullayevi ziyarətə gəlib. Samirin öz əlləri ilə bax bu şəhidlərin abidəsi Samirin rəhmətinin öz əlləri ilə öz vəsaiti hesabına hazırlanıbdır. Ruhun şad olsun. Ruhun şad olsun. Hər birisinin ruhu şad olsun. Allahım sənə rəhmət etsin. Toğuz rayonundan Erşad Məmmədovun atası Dönməz dayı. Sağ ol, var ol. Gəlin sənə iştirak edirsən. Çox sağ ol. Ağdam kəndindən, Toğuz rayonu Ağdam kəndindən. Bəli, bəli. Polat Əşmurlu anası da buradaydı, səhv etmirəm. Hə, gör, mənlə danışdı, söhbəti də çəkir. Hə, buradaydı. İnşallah. Bir bakış kurtur da bir kaçı Su təyinatların qəhrəman igid döyüşçüsü Şəhid Emin Bağırov. Ruhlar şad olsun. Amin.
Mən Əsədullayev. Azərbaycan üç rəngli bayrağı. Canım qada. Gedin yuxarı. Gedin yuxarı, tam yuxarı. Ya biraz da qalxın, biraz gəlin bu tərəfə. Azərbaycanın üç rəngli bayrağı. Azərbaycanın yüksəkli bayrağı, sənətlərin bayrağı, o bayraq ki, Azərbaycanın işğaldan azadılmış rayonlarını gəlib bu bayraq. Hə, bu iplərdən. Tün. Biz sizi böyrək edin. Sizi böyrək edin, orada sor. Azad olsun inşallah. Assalamu aleykum ve rahmetullah. Üçüncü bayraq açılır. Şəhid anaları. Üç rəngli bayrağımızdan. Stopsular üç bayraq. Üç rəngli bayrağımızın ətrafında həmrəylik göstərirlər. Birlik göstərirlər. Şəhid anılarını görürük. Ruhun şad olsun qardaş.